Həftə sonu rayona getmək istəyən sürücülərin nəzərinə bir xəbərdarlığı diqqətinizə çatdıracağıq. Gündəm xəbər nefrində 14 mart tarixidir. Belə ki, həftə sonları Respublika əhəmiyyətli avtomobil yollarında nəqliyyat vasitələrinin sayının əhəmiyyətli dərəcədə artması yol hərəkəti təhlükəsizliyinə xüsusi diqqət tələb eləyir. Və bu barədə Baş Dövlət Yol Polisi İdarəsinin sürücülərə müraciətində bildirilir. Qeyd edilib ki, istirahət günlərində şəhərdən kənar istiqamətlərə, turizm və istirahət zonalarına yönələn intensiv hərəkət axını fonunda baş verən yol nəqliyyat hadisələri əksər hallarda sürücülərin tələskənliyi, diqqətsizliyi və yol şəraitini düzgün qiymətləndirməməsi ilə bağlı olur. Baş Dövlət Yol Polisi İdarəsi tərəfindən həftə sonları Respublikanın avtomobil yollarında nəzarət profilaktik tədbirləri gücləndirilsə də təhlükəsizliyin təmin edilməsi yalnız inzibati nəzarətlə məhdudlaşmır. Yollarda təhlükəsizlik mühitinin formalaşması ilk növbədə hər bir sürücünün şəxsi məsuliyyətindən, sükan arxasına nümayiş etdirdiyi davranışdan asılıdır. Baş Dövlət Yol Polisi İdarəsi səfərə çıxan sürücülərin diqqətinə çatdırır ki, texniki cəhətdən nasaz nəqliyyat vasitəsi ilə yola çıxmaq, yorğun və yuxusuz halda avtomobil idarə etmək, ara məsafəsini gözləməmək, sürət həddini aşmaq, ötmə və manevr qaydalarını pozmaq yol nəqliyyat hadisəsi kimi qiymətləndirilir ki, bu da hadisə, nəqliyyat hadisələri riskini dəfələrlə artırmış olur və bir çox hallarda ağır nəticələrə səbəb olur. Xüsusilə uzun məsafəli səfərlər zamanı sürücülərin fasilələr verməsi, avtomobilin texniki vəziyyətini əvvəlcədən yoxlaması və yol şəraitinə uyğun hərəkət etməsi olduqca vacibdir deyə müraciətdə bildirilir.